Salam. Ölkədə hava şəraitinin şaxtalı keçməsi ilə bağlı mavi qazla bəzi problemlər yarandı. Elə bu səbəblə də studiyada canlı olaraq suallarımıza cavab vermək üçün Azərqaz İstehsalat Birliyinin mətbuat xidmətinin rəhbəri Ceyfun Səfərov qonağımdır. Buyurub suallarınızı Real Intervinun Facebook səhifəsindən yaza bilərsiniz, mütləq səsləndirəcəyik. Soyuq havanın qaz təchizatında yaratdığı problemlərlə bağlı, yəni bu dünəndən, yəni hava şəraiti, əslində 2 gün əvvəldən hava şəraiti korlandı. Amma dünən daha çox biz sosial şəbəkələrdə artıq problemlərdən xəbərdar idik. İstərdim ki, sizdə olan problemlərlə bağlı məlumatları bölüşəsiniz. Bəli, qaz, təkcə qaz deyil, ümumiyyətlə hava şəraitinin kəskin dəyişdiyi halda kommunal sektorun istənilən bir sahəsində problemlərin ortalığa çıxması qaçılmazdır. Haradasa az, haradasa çox müşahidə edə bilərik. Azərqaz İstehsalat Birliyi bu prosesə hazır idi. Hətta əvvəldən də məlumat vermişdik ki, gücləndirilmiş rejimdə fəaliyyət göstərəcək. Sadəcə bu sahənin müəyyən bir özəllikləri var ki, bunu ola bilsin ki, tamaşaçılar bilmir. Çünki qaz təsərrüfatında məsələ belədir ki, təzyiq və rejim yalnız hava şəraitinə uyğun olaraq tənzimlənir. Məsələn, ayın 22-si səhv eləmirəmsə, günorta saatlarına qədər mən avtomobildə baxdım, 15 dərəcəyə qədər, müsbət 15 dərəcəyə qədər temperatur qalxmışdı. Qəflətən saat 4-dən sonra hava şəraitinin, hava bozumtu oldu. Əslində o günü də o qədər günəşli, günün birinci yarısı hava şəraiti var idi ki, hətta hamı şübhə ilə yanaşırdı ki, yəni doğrudanmı hava bu qədər dönə bilər? Siz inanmayacaqsınız, radioların birində bir gün əvvəl biz bir çıxış eləmişdik. O radioda aparıcı mənə zəng elədi ki, biz dedik, boran olacaq, şaxta olacaq, biabır olduq. Baş redaktorum deyir ki, bəs hava necə hərarətlidir, istidir. Yəni, adamda heç vaxt fikirləşməzdin ki, hava birdən dəyişəcək. Söhbət ondan gedir ki, biz isti rejimdə ona uyğun olaraq, hava istidir, ona uyğun da rejimdə qaz verilir. Yəni, bu qaz elə deyil ki, biz deyək ki, un kisəsini dolduraq, saxlayaq, hava soyanda gedib dükandan ala bilməyəcəm, sonra bunu istifadə edirəm. Burada yalnız qazın uyğun, hava temperaturuna uyğun verilməsi tənzimlənir. Və qəfildən soyanda artıq biz rejimi dəyişməliyik, bu balans bir qədər fərqlənir. Əgər şaxtalı gün 3-4 gün ardıcıl davam eləsə, artıq birinci gün tənzimlənən rejim təzyiq o 3-4 gün heç cür problem yaratmayacaq. Amma bir günün yarısı belə, bir gün sonra belə, bir gün şaxtalı, indi görürsünüz hava dəyişir bayırda. Bəli, bəli. Tamamilə mülayimləşir. Artıq mülayimləşir. Biz məcburuq ki, mülayimləşəndə dünənki o soyuq vaxtdakı verdiyimiz rejimi o mülayim rejimə uyğunlaşdıraq. Bu proses buna görə müəyyən yerlərdə çətinlik yaratdı. O müəyyən yerlər də ondan ibarət idi ki, orada qaz təchizatı yoxdur ifadəsi yox. Qazın təzyiqində bəli, vəziyyət biraz haradasa normal idi, haradasa aşağı idi. Bəs, Ceyhun Məhəm, üzr istəyirəm, o müəyyən yerlər deyir sizi, onlar daha çox regionlar idi, yəni bölgələr idi, yoxsa ki, mərkəz idi? Regionlarda biz dünən üçün belə ciddi problem yaşamadıq. Regionlarda bugün səhər saatlarında Gəncədə var idi bu məsələ. Gəncədə səhər saatlarında belə oldu ki, bizim şəbəkəyə qəbul etdiyimiz qazı biz alırıq əsas magistral yüksək təzyiqli kəmərlərdən. Magistralda təzyiqlə bağlı məsələ dəyişmişdi, bir qədər inmə var idi təzyiqdə və biz də şəbəkəyə normal onu götürə bilmirdik. Amma paylayıcı stansiyada ciddi tədbirlər görülməsinə başladı. Həm qaz ixrac idarəsinin əməkdaşları fəaliyyət göstərdilər, mütəşəkkil bir yerdə Azərqazla birlikdə və bu, haradasa mən bura gəlməmişdən bir qədər öncə Gəncədə bu məsələnin həlli yönündə əməli işlər görüldü. Ola bilsin, indi sizə yaza bilərlər ki, Gəncənin filan küçəsində, filan hissəsində almamışıq, amma bu məsələ də ondan ibarətdir ki, bu tədricən kəmərlər dolur, müəyyən qədər vaxt tələb eləyir. Bakıda isə dünən Xətai və Nizami rayonlarında bu problemin özləşdi. Bəli, Xətai rayonunu sosial şəbəkədən oxumuşdu. Xüsusən də Xətai-də belə bir məsələ yaranmışdı. Xətai-də deyək ki, o... Nə qədər müddəti aradan qaldırıldı o problem? Ən geci 23 radələrinə bir qədər qalmış. Məsələ həllini tapmağa başladı. Çünki 23-də bizim baş direktor Rustam müəllim canlı yayıma çıxdı Facebook sosial şəbəkəsindən və məlumatları mütəmadi demək olar ki, 10 dəqiqədən bir götürürdü ki, məlumatları bir-bir abonentlərə ötürsün özü də. Və 22:45-də biz artıq gördük ki, Xətai rayonunda təzyiq məsələləri tam öz həllini tapmaqdadır. Səhərə yaxın bəzi yerlərdə oldu bu məsələ, amma səhərə yaxın elə bizim həmkarlarımızdan mənə yazırdılar ki, Şıxlinski tərəfdə belə problem var, amma araşdırdı, bu fərdi problem kimi ortalığa çıxdı. Olur ki, təzyiq oynamaları zamanı bu problemlər həll olunarkən bəzən olur ki, fərdi şəkildə tənzimləyicilərdə bir tıxanma yaranır, xəttə tıxanma yaranır. O halda ona fərdi şəkildə də baxış həyata keçirtmək lazım gəlir. Deməli, birazdan yenə də digər suallarımız var, yəni dünəndən yığılan suallarımız var, səsləndirəcəm. Amma bir nəfər yazır, Famil adlı şəxs, Gədəbəydə qaz yoxdur.
Yani bundan bağlı məlum? Yox, bizim bölgelerde qaz təchizatına bağlı her hansı bir problemimiz yoxdur. Yenə deyirəm, belki bir fərdi problemdir, ama ola bilsin ki, onların qaz xətlərində... Yani araştırmaq əslində lazımdır. Araştırmaya ihtiyac olan məsələdir. Bütün GDB'de qazın olmamağı mümkün deyil, təbii ki. Yox, bütünlüklə ki, bizim deyək ki, hansı rayonda bütünlüklə qaz təchizatı dayanıb, yox, belə bir anlayış yoxdur. Bizim məsələn Bərdədə, Füzuli istiqamətində axşam saatlarında olub. Ama konkret ərazilərdə olub, konkret sayda abonentə əhatə edən olub. 300 abonent olub, 200 abonent olub, bu da qaz xəttinin zədələnməsi nəticəsində baş verib. Biz görüntülər təqdim eləmişik, məsələn, o görüntülərdə də yer alır, bizim gecə saatlarında da əməkdaşlarımız işləyir, qaz xətti zədələnib, ayrılıb və onun bərpa olunması üçün əlbəttə ki, bu prosesi tənzimləmək lazımdır, mütəmadi orada iş gedib. Əməkdaşlarımız iş başında olub, bir qədər qaz sektorunda çalışan insanları da necə deyim ki, pis səslənməsin, yəni anlayışla qəbul etmək lazımdır. Onlar da hər bizlərdən biridir. Yəni gecə qaranlıqda da çalışırlar. Yəni əminəm ki, elə Azərqazın işçilərinin də içərisində elə şəxslər var ki, dünən onların da evlərində müəyyən qədər hansısa bir, yəni bəli, heç olmasa Xətai rayonunda yaşayan bir Azərqazın işçisi olub da yəqin ki, yəni əlbəttə əgər qaz digər sakin üçün yoxdursa, onların bilirsiniz, bəzən insanlarda bir yanlış düşüncə var. Elə bilirlər ki, Azərqaz istehsalat birliyində çalışırsınızsa, orada həm də orada onlarda heç bir qaz problemi ola bilməz yəni. Biz də bu şəhərdəyik və yaxud da biz də hansımızsa bir rayondayıq. Təbii ki, təbii. Dünən bizim Bakı regional qaz departamentin büyük bir departamentdir. Bütün Bakı şəhərini və ətraf əraziləri nəzarətdə saxlayır qaz səs. Baş mühəndisinin özü məsələn işıqsız qalmışdı. Sonra onların da Xırdalan tərəfdə qazla bağlı problemləri var idi. Digər kommunal sektorlarına özü də biz mütəmadi işləyirik. Çünki bizim koordinasiyalı bir işimiz var, deyək ki, Azər İşıqlar. Çünki memorandum imzalamışdı. Belə məqamlarda bir-birimizə məlumat mübadiləsini həyata keçiririk. Amma ki yəni sizdən də kiminsə qaz qəbulunda problem yaşana bilər, bizdən də qaz qəbulunda problem yaşana bilər. Mənim özüm Nizami rayonunda yaşayıram, mənim də bu çətinlikdən bir pay almışdım. Bir də Ceyhun, mən belə bir sual verim. Daha çox problem, tamam, qazla bağlıdır, amma hansı mövzu? Qazın təzyiqində olan problemdir, yoxsa ümumiyyətlə qazın olmaması? Yəni dünən bütün günü hansı mövzuda daha çox şikayət aldınız? Düzdür, abonentləri başa düşürük, yolların narahatlığını qəbul edirik. Biz buna yəni normal yanaşırıq. Qazın təzyiqinin aşağı olması ilə bağlı məsələlər də qaz yoxdur kimi təqdim olunurdu. Xüsusən sosial şəbəkələrdə bunun biz yazışmalarda görürdük ki, qaz yoxdur, qaz yoxdur, qaz yoxdur. Yəni bilirsiniz, qaz yoxdur düzgün qəbul oluna bilməzdi biz tərəfdən. Biz bütün şəbəkəyi qazın təminatına həyata keçirtmişdik. Çünki qəbul həqiqətən də artmışdı. Dünən axşam saatlarına qədər biz haradasa ötən ilin eyni dövrü ilə müqayisə eləsək, artıq qəbulumuz 10 milyon kubmetrə çatırdı. Yəni, bu qaz yoxdur anlayışına gətirib çıxarə bilməz. Əgər biz bu qədər artıq qaz qəbul ediriksə, bunu tələbata uyğun qəbul eləmişik vermək üçün ümumi şəbəkəyə. 2 milyon 400 minə yaxın abonentin təminatı üçün. Amma qazın təzyiqi aşağıda, hə, bu fikirlə razılaşmaq olar. Belə bir hallarla üzləşirdik, etiraf deyilirik. Amma çalışmışıq ki, bunu niyə üzləşirik bu problemlərlə, Ceyhun müəllim? Niyə? Axı, əvvəlcədən 2-3 gün əvvəldən xəbərdarlıq olundu ki, hava şəraiti dəyişəcək. Tamam, o günü bizim üçün gözlənilməz oldu. Günün birinci yarısı yetərincə, yəni günəşli hava şəraiti idi, daha sonra sərtləşdi. Amma düzdür, dünən açıqlamalar da oldu ki, 1-9 il əvvəl bundan olmuşdu bu cür hava şəraiti, yəni kəskin şaxtalı bir hava şəraiti. Amma biz hər il qış rejiminə keçiriksə, müəyyən qurumlar, yəni hərə öz sahəsi üzrə. Niyə bizdə hər il olsa da bu problem olur? Olmazmı ki, bir qar yağanda da, bir şaxtalı gündə də? Bizim qaz təchizatına bağlı bir problemimiz yoxdur. Qaz ehtiyatlarımız da kifayət qədər var. Qaz ambarlarda əvvəlcədən tədarük olunur ki, və noyabr ayından etibarən onlar da şəbəkəyə qazın verilişi havalar kəskinləşdikcə istifadə olunmağa başlayır. Lakin mən giriş söhbətimizdə də dedim ki, bu günlərə uyğun tənzimlənən bir prosesdir. Məsələn, deyək ki, bugün də dünənki kimi hava şəraiti davam eləsə, sabah da bu hava şəraiti davam eləsə, artıq dünənki hava şəraitinə uyğun rejim tənzimlənib, nəzarətə götürülüb. Həmin bundan sonra davam edəcəyi həmin günlər ərzində eyni stabil bir hava şəraitinə uyğun qaz təchizatını həyata keçirtmək mümkündür. Bunun üçün hər hansı bir şərait yoxdur. Çətinlik yoxdur. Sadəcə məsələnin ondan ibarət, hətta bir deməli sosial şəbəkə istifadəçisi yazmışdı ki, Yakutiyada vəziyyət başqa cürdür, onu televiziyaların birində də səsləndirdilər. Yəni, bəs onlar belə rejimə necə uyğunlaşır? Yakutiyada bizi, bilirsiniz, həyat tərzimizi eyniləşdirmək olmaz. Siz də qeyd etdiniz ki,
hava şəraiti kəskin dəyişilməsi Bakı şəhəri üçün bir qədər uzun müddət bundan öncə baş vermişdi. Axşam saatlarına hətta Bakıda bildiyim qədər mənfi 7, mənfi 9 dərəcə deyirdilər. Yəni, hava şəraitindən asılı olaraq bu proses təncəm. Qaz təhlükəli maddədir. Qazdan biz istədiyimiz vaxt onun təzyiqinin üzərində təcrübəvi iş apara bilmərik. Bunu sınağa çəkə bilmərik. Bir də, Cəhməm, Şəhriyar Nəbiyev adlı biri yazır. Xəzər rayon Binə qəsəbəsi. Binədə bəli. Binədə etiraf edirik. Binədə bizim bir problemimiz var idi. Özümüz də canlı yayın vaxtı bunu biz dedik. Mas hazır və Binədə problemimiz var idi. Biz bununla məşğul olmuşuq. Bugün ərzində o problemlə rastlaşmayacaqlar. Deməli, daha sonra bir kəndlə bağlı yazıblar, amma Əvəz Mütəlimov, əgər mümkünsə siz kəndin adını da yazın, çünki bizim kənddə qaz yoxdur deyəndə, yəni, mən bilmirəm hansı kənddən söhbət gedir, əgər kəndlərdən söhbət gedirsə, yəqin ki, kənddə qazlaşma yoxdur. Gəlin, onda belə böləkdə, Bakı şəhər, yəni Abşeronda olan kəndlərdən danışaq, orada nə qədər şikayətlər vardır? O bizim abonent deyil, biz abonent deyə bilmərik ona. Ola bilsin ki, o kənddə ümumiyyətlə qazlaşma yoxdur, bəlkə demək istəyir. Yəni, qaz çəkilişi yoxdur. Belə halda bu qazlaşma mərhələli şəkildə, bu dövlət proqramına salındıqca yaşayış məntəqələri qazlaşma aparılır. Aydındır. Bir də mən istəyərdim ki, sayğaclarla bağlı danışaq. Təbii ki, təklif olundu yeni sayğaclar. Yəni, bunların fərqi nə olacaq, niyə yenilənir? Yəni, istərdim bu haqda məlumat verirsiniz. Sayğaclarla bağlı məsələ çox müzakirə olmuş məsələdir. Biz elə realda da bununla bağlı bir çox məqamlara toxunmuşuq. İstərdim ki, abonentlər yenə məlumatlı olsun deyilə məyyən məqamlara toxunum. Sayğac əvəzlənməsi ümumiyyətlə, dövlət yoxlanışının mövcud qaydalara görə tələbləridir. Yoxlanış tələbləri də digər bir dövlət qurumunun qəbul etdiyi qaydalar əsasında həyata keçirilir və əhali abonent qrupunda 5 ildən bir növündən asılı olmayaraq, istər sonradan ödənişli olsun, buna başqa cür mexaniki deyirik, istər əvvəlcədən ödənişli kartlı sayğaclar, bunların əvəzlənməsi 5 il tamam olsa həyata keçirilir. Bu il üçün, məsələn, 500 minə yaxın bizim istismarda olan sayğaclarımızın dövlət yoxlanış müddəti çatıb, mərhələli şəkildə əvəzlənir. Sayğac çıxarılaraq götürülür, əvəzində yeni sayğac qoyulur. Yəni, qaz təchizatında fasiləlik yaranmasın deyən abonent üçün o yeni sayğacda təmin olunur, aqlaşdırılır. Artıq yenisindən istifadə etməyə başlayır. Çıxarılan sayğaclar isə dövlət yoxlanışına təqdim olunur. Metrologiya departamentində iki dövlət qurumunun digər, yəni bizdən əlavə iki dövlət qurumunun nümayəndələrinin iştirakı ilə buna uyğun protokol da tərtib olunur yekun olaraq və o sayğaclar yararsızdırsa, artıq istismar müddətində yararsız bir duruma düşübsə, işlək mexanizmlərində qüsurlar yaranmışsa, o çıxdaş olunur. Ambarlarda bunu əyani şəkildə istənilən ekspert, mütəxəssis gəlib, yəni izləyə bilər, o sayğaclara baxa bilər. Amma yerdə qalan bəzi sayğaclar ola bilər ki, yoxlamadan yaxşı vəziyyətdə çıxsın. Onlar təkrar istifadə üçün sonraki mərhələdə çıxdaş olunmur, artıq digər bir istiqamətdə ambarlaşdırılır ki, lazım olduqca istifadə olunsun. Sayğacların əvəzlənməsində bağlı, hə, ola bilsin ki, abonentlər deysin ki, mənə niyə mexaniki elektron, yəni sonradan ödənişli sayğac quraşdırmışsınız. Ötən il, bəli, smart sayğaclar əvəzlənərkən onların yerinə bu sayğaclardan istifadə olunub, çünki o birisindən alış yox idi. Amma fevral ayından itibarən artıq yeni 30 min sayğac Azərbaycana gətirilib, Almanya Zenner şirkətindən alınaraq və bu sayğaclar quraşdırılır və belə bir seçim hüququ da abonentlərə verilib. O seçim hüququnu detallı bilsin ki, abonentlər yalnız öhdəsində əvəzlənmə vaxtına qədər əvvəlcədən ödənişli sayğac, yəni kartlı sayğac olan abonentlərində bu seçim hüququ. Cümləm, üzr istəyirəm, varmı hələ o sayğaclar, hansı ki qapıda, yəni Azər İşıq İdarəsindən işçi gəlir və orada baxır, hesablayır, yazır? Bəli, o sayğaclar var. Sonradan ödənişli sayğaclardan bütün dünya istifadə edir. Əksinə, bir çox ölkələrdə smart, əvvəlcədən ödənişli sayğaclardan istifadə yoxdur. Bundan imtina olunur. Çünki bunların hamısı offline rejimdə işləyir. Onlayn ödəniş mümkün deyil onlara. Və bir çox ölkələrdə əvvəlcədən istifadə etmədiyi bir şeyə görə ödənişə həyata keçirtmək istəməyən insanlar var. Yəni, onların düşüncəsi belədir. Bu cür formalaşır fikir. Bizdə isə əksinə, biz o sayğacları o vaxt ona görə gətirdik ki, bizim həddən artıq debitor borclarımız yığışıb qalmışdı 2010-cu il, 2013-cü illər ərzində. Yəni, bu artıq elə bir vəziyyət yarandı ki, kim o nə qədər qazdan istifadə edirdisə, o qədər qazın həcminə görə ödəniş edirdi karta və istifadə edirdi. Və bundan əlavə də kimin borcu var idisə, onlar müəyyən bir həcminin, məbləğinin hər dəfə ödəniş etdiyicə oradan çıxılması tənzimlənirdi. Abonentlə razılaşmaqla, yəni siz deyək ki, 10 manat ödəmişsiniz. Sizin köhnə borcunuzdan 20% mi, yəni 2 manat mı çıxılsın 10 manatdan və yaxud da 5 manat mı çıxılsın? Bu formada bu proses tənzimləndi. Amma
sonradan ödənişli, yəni mexaniki sayğaclar daha keyfiyyətli deyəndə ki, daha münasibdir abonentə işlətmək üçün. Online ödəniş mümkündür, daim qaz axını var. Yəni kartın öz əlində olur və bilirsən ki, orada artıq balansda... Yox, bunlar kartla deyil, yəni online ödəniş nədir? Fiziki olaraq göstəricisi oxunur mexaniki sayğaclarda. Ya 24 saat ərzində ödəniş etmək olar? Bəli, bildirişi var. Nəinki 24 saat, siz bildirişi aldıqdan sonra 30 gün ərzində qaz axını var sizin sayğacda, siz o ödənişə həyətə keçirə bilərsiniz. Aydındır, görəm, yazanlar var. Elişən Qılmanzadə yazır. Masallı rayonu, təzə kənd kəndində qaz verilmir. Müraciət edirik, baxan yoxdur. Cənub zonasının, yəni bizim Lənkəran Regional Qaz İstismar İdarəsinin əməkdaşları yəqin ki, bizə işləyirlər, kəndi nəzarətə götürəcəklər. Ümumiyyətlə, biz hansı verilişə gediriksə və yaxud da bağlantıya qoşduruqsa, bizim digər strukturlarımız da prosesi izləyirlər, məlumatlı olurlar. İzləyirlər, nəzarətə götürərlər. Aydındır. Leyla Kərimova yazır, salam, dünən gün ortadan indiyə qədər Yavər Əliyev küçəsində qaz olmayıb, hələ də yoxdur. Şaxtalı havada da bir sutqadır qazsız qalmışıq. Yavər Əliyev küçəsi, mən də dəqiq bilmədim hansı rayonun ərazisinə düşürsə, amma yaxşı olar ki, koordinatlarını bizə ötürsün. 077-3-104-104 sayılı WhatsApp nömrəsində yazmalarını xaiş edir. Bir də zəhmət olmasa təkrar edin. 077-3-104-104 sayılı WhatsApp nömrəsinə yazın siz öz koordinatlarınızı, konkret əlaqə nömrəsi qoymağınız vacibdir. Ola bilsin ki, WhatsApp istifadə etdiyiniz nömrə sizin istifadənizdə olmasın. Kim evdə varsa, siz kənardan yaza bilərsiniz. Evdə olan şəxsin WhatsApp əlaqə nömrəsini qeyd edin ki, sizinə əlaqə saxlaya bilsinlər. Aha, aydındır. Həsən Sultanov adlı bir vətəndaşı yazır. Qaz sayğacıları ilə müraciət edirəm sizə. İstəyərdim bilmək, nə vaxt mexaniki qaz sayğacı smart işləyən qaz sayğacıları ilə dəyişiləcək? Üçüncü mikrorayonda yaşayıram, bizdə mexanikadır. Abonentin diqqətinə çatdırmaq istəyirik ki, növündən asılı olmayaraq 5 il müddəti çatdığı halda dövlət yoxlanışı üçün sayğacınız açılacaq, götürüləcək və yerinə digər sayğac qoyulacaq. Sizin istifadənizdə olan sonradan ödənişli mexaniki sayğac olduğu üçün o dövlət yoxlanışı üçün əvəzlənərkən də eyni tip sayğac da əvəzlənəcək. Yalnız biz smart istifadəçilərinə, əvvəlcədən ödənişli kartlı sayğaclardan istifadə edən abonentlərə seçim hüququ vermişik ki, sizin sayğacınız əvəzlənərkən istəsəz həmin sayğacdan, istəsəz elə abonent də var ki, deyir ki, yox, mən kartlı sayğac istəmirəm, mən mexaniki daim qazaxlı olan sayğac istəyirəm. Bəli, seçimə görə. Seçim onlara verilir. İndi sizin sayğacınızı nəyə görə siz əvəzlənməsini gözləyirsiniz, nəyə görə dəyişdirmək istəyirsiniz, mən onu tam mahiyyətini başa düşmürəm. Hər halda müraciət etmək olar. Sizin narahat eləyən bir məqam varsa, siz rəsmi olaraq ərizə ilə müraciət etsəz, yaxşı olar. Baxış keçirilərlər, sizin narahat eləyən məqam onun başqa hansısa bir detallarına bağlıdırsa, sayğacınız sizin iştirakinizlə açılaraq, sizin iştirakinizlə yoxlamaya təqdim oluna bilər. Görürsünüzmü, vətəndaşdan vətəndaşa fərq var. Yəni, bəziləri mexanika sayğacı istəyir, bəziləri smart sayğacı. Əliyeva Nərgiz xanım yazır, Gəncə Məhsəti qəsəbəsinin bir hissəsi havanın sərtləşməsi ilə əlaqədar, yəni mənfi 7-də aşağı temperatur 24 saat qaz olmadı, 1 saat olar ki, bir az yanır. Daha zəif. Çünki dedim, Gəncədə səhər saatlarında bizim problemimiz yaramışdı. İl Məhsəti küçəsindən qəsəbədir, deyəsən, küçədir, qəsəbədir. Gəncə, Məhsəti qəsəbə. Qəsəbə, hə, Məhsəti qəsəbəsindən bizə yazılanlar çox oldu. Səhər saatlarından tənzimlənir. İndi deyir ki, zəif gəlir, mən onu qeyd edim, çünki magistraldan qazın qəbulu və onun borulara dolması Gəncə ölkənin ikinci şəhəridir, yəni bu bir qədər vaxt aparır. Bir də Tahirə Xanbuliyeva yazır, salam, yeni Ramana Şuşa qəsəbəsində hər gün demək olar ki, qaz kəsilir, bu da hava ilə bağlı olmur, yəni şaxtalı hava şəraiti ilə bağlı deyil də, sıx-sıx olan bir problemdir. Yəni bizə mütləq müraciət eləməlidir, biz yerində araşdıraq, görürüm onların qaz xətlərində nə problem var ki, mütəmadi kəsilmələr olsun. Aydındır. Deməli, gəlin bir də sizin telefon nömrələrini xatırladaq. Çünki mən görürəm ki, burada bəzi insanlar əgər son 2 gün şaxtalı hava şəraitinə görə problemlə yazılar. Bəziləri, hansı ki, artıq onların problemi var. Bir də məsələ burasındadır. Misal üçün, mən yaşadığım ərazidə deyirəm də, qaz olmayanda dərhal mən götürüb qaz idarəsinin onlayn, misal üçün də, yəni qaynar xətlərindən əlaqə saxlayıram və ya işıqla bağlı. Mən əlaqə saxlayanda bir 15-20 dəqiqə, təbii ki, yarım saat gözləyib, sonra əlaqə saxlayıram da, 2 dəqiqə kəsilən kimi əlaqə saxlamıram. Mən əlaqə saxlayanda mənə deyirlər ki, hələ oradan siz ilk sakinsiniz ki, zəng vurdunuz və problemi bildirdiniz, biz məlumatsız idiq. Yəni, bu məsələlər də var. İstəyərdim ki, ona görə daha fəal olsunlar. Yəni, problemləri qoyub oturduqda, yəni o problemin üstünə problem gəlir. O problem öz-özünə həll olmur ki. Çağrı mərkəzi 104-185 sayılı çağrı mərkəzimiz var. 2 nömrədir, yığa bilərlər.
Ola bilər ki, sıxlıq olsun, düşə bilməsinlər. Çünki bilirsiniz, bu günlərdə təkcə ilə qazla bağlı, qaz təchizatla bağlı deyil, digər məsələlərlə də maraqlanıb suallar ünvanlayanlar var. Üst-üstə amma götürəndə yəni növbəlik yaranır. Ona görə də bayaq xatırlatdığım mən WhatsApp nömrəsində demək istəyirəm ki, ora səsli görüntülü də mesaj göndərmək imkanları var. 077-3-104-104. Və eyni zamanda sosial şəbəkə üzərindən də müraciətlər qəbul etməyə hazırıq. Facebook üzərindən, Instagram üzərindən yaza bilərlər. Koordinatlarının açıq görünməyini istəmirlərsə, yəni inbox bölümünə qeyd eləyə bilərlər ki, biz o müraciətləri qəbul edək. Yeri gəlmişkən bizim baş direktorumuz Ruslan Əliyev də müraciətləri sosial şəbəkədən qəbul edir. Onun da səhifəsinə yazmaqları istərlərsə mümkündür, heç bir problem yoxdur. Özü şəxsən cavablandırır. Təşəkkür edirəm Ceyhun müəllim. Mən sizə təşəkkür edirəm. Və düşünürəm ki, olan problemlər də ən qısa zamanda aradan qalxar. Çox sağ olun gəldiyiniz üçün. Təşəkkürlər. Gözünüz realda olsun. Salamat qalın.